Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edir. Dünən 19 avqust axşam saat 19:00-da Xankəndinin Dirçəliş meydanında hazırda Laçın və Zabuqdan keçərək Ermənistanı Qarabağa birləşdirən mövcud yolun saxlanması tələbi ilə etiraz aksiyası keçirilib. Aksiyanı Azərbaycan Ədliyyə Nazirliyində qeydiyyatdan keçməmiş qanunsuz Arsaq İnqilab Partiyasının sədri Artur Osipyan təşkil edib. Cəmi 50-100 hayın iştirak etdiyi üzdən iraq aksiyada Azərbaycanın işğalı dayandırması, 10 noyabr razılaşmasının tələblərinin yerinə yetirilməsi və s. kimi sərsəm və həyasız şüarlar səsləndirilib. Ermənistanın Azərbaycanla sərhəd rayonlarının sakinlərindən kütləvi şəkildə silahlar alınır. Bu barədə erməni mediası məlumat yayıb. Laçın şəhərinin və Qərbi Zəngəzurun sərhədyanı yaşayış məntəqələrində Zabuq və Sus kəndlərinin köçürülməsi başa çatmazdan əvvəl yerli hakimiyyət orqanları kütləvi şəkildə ermənilərdən silah sursatı götürməyə başlayıb. Məlumata görə rəsmi versiyaya görə silahlar arsenallara ötürülür. Kreml düşünür ki, Ukraynanı danışıqlara məcbur etməyin yolu kütləvi hücuma keçməkdir. Putin Ukraynada başlatdığı müharibədə gözlədiyi nəticəni əldə edə bilməyib və işğal etdiyi ərazilərdə möhkəmlənə bilmədiyini və bunun qələbə olmadığını artıq anlayır. Ekspertlərin fikrinə görə müharibənin uzanmasını istəməyən Rusiya öz şərtləri daxilində Kiyevi sülhə məcbur etmək üçün bütün cəbhə boyu geniş miqyaslı hücuma keçməyə və Ukraynanın iri şəhərlərini raket atəşinə tutmağa hazırlaşır. Bu baxımdan əlamətdar günlərə xüsusi önəm verən Kreml üçün 24 avqust tarixinin Ukraynanın müstəqillik gününün xüsusi önəmi var. Ukraynanın Glavrid Info portalı Putinin pir qələbəsi və ya nə üçün Rusiyaya 24 avqusta hücuma keçmək lazımdır başlıqlı məqaləsində sözü gedən məsələyə toxunur. Həmin məqaləni təqdim edirik. Hazırlıq planı baxımından Rusiyanın son aylardakı davranışları göstərir ki, onlar şərqdən qərbə kimi bütün Ukrayna ərazisini kompleks şəkildə ballistik raketlərdən atəşə tutacaqlar. Putin Şoyqunun qarşısında 24 avqusta Luqansk və Donetsk vilayətlərinin tam zəbt olunması və Ukrayna güclərinin Cənub və Xarkov istiqamətlərində sıxışdırılması tapşırığını qoyub. Bütün diqqətlərin Donbası cəmləşdirilməsi ilə Putin göstərir ki, onlar lokal tapşırıqları yerinə yetirməklə Ukraynanın Rusiyanın sülh şərtlərinə məcbur etmək istəyirlər. Çünki ruslar düşünürlər ki, bu danışıqları mühüm predmetinə çevrilə bilər. Elə məhz buna görə də Putin bütün hərbi birləşmələrə Donbasda hücum əməliyyatını gücləndirmək, Baxmut, Avdiyevka və həmçinin Kramatorsk istiqamətində irəliləmək üçün səfərbər edir. Yəni, Rusiya kütləvi hücuma keçməyə hazır olduğunu bariz şəkildə nümayiş etdirir. Onlar Donbasdakı xüsusi hərbi əməliyyatın digər istiqamətlərdə də həyata keçiriləcəyini göstərməklə Ukraynalıları qorxutmaq fikrindədirlər. Eyni zamanda Putin müxtəlif kanallarla istər qeyri-rəsmi və istərsə də Erdoğan, Guterres kimi vasitəçilərin köməklə rəsmi şəkildə danışıqlara hazır olduğunu bildirir. Putin anlayır ki, strateji baxımından proses onu məğlubiyyətə sürükləyir. Ona görə də danışıqlara getməyə çalışır. Amma o, bu danışıqları öz şərtləri daxilində keçirmək niyyətindədir. Bəs öz şərtlərini Ukraynalılara necə qəbul etdirməli? Bu yalnız qlobal hücum əməliyyatları təhdid etmək mümkündür. Rusiyanın böyük ehtiyatları yoxdur. Amma raket kompleksləri, aviasiyası var. Rusiyaya 24 avqusta güclü hücuma keçmək lazımdır. Yəni Rusiya nəinki hərbi, eləcə də iri şəhərlərdəki mülki obyektlərə güclü zərbələr endirməyi planlayır. Aydındır ki, Erdoğan Putinlə Soçidəki görüşü zamanı rusların ona dedikləri müqavilə layihəsini təqdim edib. Erdoğanın missiyası Zelenskiyə danışıqlara getmək təklifini çatdırmaq və bunu tövsiyə etməkdən ibarətdir. Kreml düşünür ki, Ukrayna xalqının danışıqlara məcbur etmək mexanizmi ona qarşı kütləvi hücuma keçməkdir. Bu təhlükə xüsusilə 24 avqusta yaxın daha da güclənəcək. Əgər Putinin bu planı reallaşarsa, o bununla rusiyalıların özünün xüsusi əməliyyatını yerinə yetirdiyini, qələbə qazandığını göstərəcək. Əsl həqiqət isə Putinin perspektivi yoxdur. Artıq rusiyalı analitiklər də daxil olmaqla əksəriyyət onun müharibənin uduzmasından danışır. Nəzərə alaq ki, bu vəziyyətdə ərazi və müxtariyyət baxımından, eləcə də Rusiya ordusunun işğal etdiyi yerlərdə qalması ilə bağlı Ukrayna heç bir güzəştə getməyəcək. Bugün Ukraynalıların qarşısında güclü hücum əməliyyatı ilə Rusiya ordusunu işğal etdiyi ərazilərdən vurub çıxarması vəzifəsi dayanır. Hətta əgər Putin geniş miqyaslı hücuma başlasa da bu 24 fevralın təkrarı olmayacaq. Çünki indi 24 fevraldan fərqli olaraq Ukrayna-Rusiya hərbi birləşmələrinə güclü raket zərbələri vurmağa hazırdır. Bu Ukrayna ordusunu irəliyə aparır. Deməli, Rusiyaya gözlənilməz hərəkətlər etmək müəssər olmayacaq. İran hərbiçilərinin hansı məqsədlə Füzuli və Xocavəndə səfər etməsini aydınlaşdırmaq çətindir. Bu sözləri Yeni Sabah açıqlamasında politoloq Qabil Hüseynli deyib.
O, İran İslam Respublikası Silahlı Qüvvələrinin nümayəndələrinin Füzuli və Xocavəndə səfər etməsinə münasibət bildirib. Mən bu mövzuda müəyyən narazılıqların ifadə edilməsini anlayıram. Əvvəlcə din xadimləri heyəti işğaldan azad olunmuş ərazilərə burada ermənilərin törətdiyi vandalizm aktlarına baxsaydı daha yaxşı olardı. Hal-hazırda İran teokratik dövləti bir çox məsələlərdə Ermənistanı açıq-aşkar müdafiə edir və Azərbaycanın ərazi bütövlüyünə dəstək vermir. İran üzü Azərbaycanla münasibətlərin yaxşı olduğunu göstərməyə çalışsa da, hələ də 44 günlük vətən müharibəsinin şokundan ayrıla bilməyib. Bölgədə özünün geostrateji hədəflərindən uzaqlaşdırıldığını, Türkiyənin geosiyasi yarışda qələbə çaldığının, indi fərqinə vardığına görə Azərbaycana qarşı təxribatların sayını artırır. İran İslam Respublikasının silahlı qüvvələrinin nümayəndə heyətinin işğaldan azad olunmuş Füzuli və Xocavənd rayonlarına səyahət təşkil etməsi, münasibətlərin yaxşılaşdırma və yaxud İranın dərdimizə hüsni rəğbət bəsləməsi ilə əlaqədar deyil. Politoloq İranlı hərbiçilərin Xocavənd və Füzuliyə getməsinin əleyhinə olduğunu qeyd edib. Fikrimcə onlar Azərbaycanın uzun müddət işğal altında olan və daş üstündə daş qalmayan Ağdam, Zəngilan və Cəbrayıl rayonuna da getməlidirlər. Xocavəndə müəyyən qədər erməni əhali yaşayıb, deyə dağıntı azdı. Niyə məhz oranın seçildiyi məndə təəccüb doğurdu və üstəlik onlar niyə Cəbrayıla səfər etmirlər? Çünki Azərbaycan ordusu Araz çayı boyunca irəliləyərkən İran müxtəlif maneələr, hətta müəyyən ordu ilə gedişimizin qarşısının almaq üçün təxribatlara əl atmışdı. Bu səbəbdən Azərbaycan ordusunun marşrut planında dəyişiklik olaraq ermənilərə qarşı təqib hücumunu davam etdirdi. Hərbi uğurlarımız bu təxribat nəticəsində 8 saat gecikdi. Mənim köhnə məqamlara qayıtmağımın səbəbi İranın müharibə dövründə nəinki bizim yanımızda olmaması, üstəlik Rusiyadan Ermənistana göndərilən hərbi yardımların hər birinin İran vasitəsilə Ermənistana daşınmasıdır. İran hərbiçilərinin hansı məqsədə Füzuli və Xocavəndə səfər etməsini aydınlaşdırmaq çətindir. Kəşfiyyat xarakterli və yaxud xoş niyyətli bir səfərdirmi? İki ölkə arasında hərbi əlaqələrin dərinləşdirilməsinə mi xidmət edən bir səfərdir? Bu suallara cavab vermək çətindir. Hər halda bilmək lazımdır ki, İran tərəfindən rəsmi səviyyədə nə qədər gəlib işğaldan azad olunmuş ərazilərə baxsalar, orada ermənilərin törətdiyi vandalizmin şahidi olsalar və Azərbaycanın burada başlatdığı quruculuq işlərini görsələr, gerçəklikləri qavramalarına çox kömək olar. Çünki onlar əks halda burada İsrailin gəlib onların sərhədlərinə qədər dirəndiyini söyləyir və qanımızı qaraldırlar. Səfər bitdikdən sonra İran tərəfinin reaksiyası ilə bağlı daha dəqiq fikirlər söyləmək mümkün olacaq. Azərbaycan ermənilərin evləri yandırmağa davam edəcəyi təqdirdə Zabuxa qoşun göndərəcəyi ilə hədələyib. Bunu Ermənistanın Hraparaq qəzeti yazıb xəbər verdiyimiz kimi, Azərbaycanın Laçın rayonunun Zabux kəndində qeyri-qanuni məskunlaşan ermənilərə təxliyədən əvvəl evlərini yandırmamaq barədə xəbərdarlıq edilsə də bunu davam etdirirlər. Qəzetin yazdığına görə ermənilər hər dəfə kənddə evləri və meşələri yandıranda Azərbaycan beynəlxalq təşkilatlara, o cümlədən ekoloji qurumlara müraciət edərək sübut kimi müvafiq video materialları təqdim edib. Bundan başqa Bakı Rusu məramlarına xəbərdarlıq edib ki, onlar fəaliyyətsiz olsalar Azərbaycan ordusunun bölmələri Zabuxa gətiriləcək. Bundan sonra Rus sülh məramları özləri müvafiq tədbirlər görüblər. Dünən Zabuxda yanan evlə bağlı sülh məramlar əl ayağa düşüblər. Öz növbəsində Zabux kəndinin başçısı Andranik Çavuşyan Raparaka müsahibəsində evin yandırılması faktına təsdiqləyərək yanğının tez bir zamanda söndürüldüyünü bildirib. Eyni zamanda Qarabağdakı qanunsuz erməni quldur dəstələrinin qalıqlarının nümayəndələri İravan nəşrinə bildiriblər ki, onsuz da azərbaycanlılar ermənilərdən qalan evlərdə yaşamayacaqlar. Bu evləri dağıdacaqlar, bu bizim vaxtilə Ağdamı onların yaşayış məntəqələrini dağıdıb, torpaqlarından istifadə etməyimizə baxmayaraq ki, orada yaşamırdıq bir cavabdır. İndi bunun qisasını alırlar deyə Çavuşyan deyib. Zəngəzur məsələsinin intensivləşməsi məhz həmin məsələlərin öz həllini tapmasına bağlıdır. Bunu Yeni Sabah Azad açıqlamasında politoloq Əziz Əlibəyli deyib. O, bir neçə gündür ki, Türkiyə, Rusiya, Azərbaycan və Ermənistan arasında dövlət rəsmilərinin telefon danışıqlarının səbəbini izah edib. Əlibəyli bildirib ki, hazırda Azərbaycanın Ermənistanla sərhəd bölgələrinin təhlükəsizliyi məsələsi aktualdır. Gündəmi zəbt edən əsas məsələ Laçından ermənilərin çıxması və onların aqibəti ilə bağlı məsələlərin müzakirələridir. Azərbaycanın hər zaman sülh və diplomatiya yolu ilə razılıq əldə etməsinə şahid olmuşuq. Lakin 10 noyabr sazişinin öhdəlikləri yerinə yetirilməsə, Azərbaycan tərəfindən hərbi əməliyyatların keçirilməsi qaçılmazdır. Üç tərəfli razılaşmanın üzərindən artıq 2 il keçib, lakin hələ də yerinə yetirilməyə müddialar var. Buna görə də qabaqda baş verən proseslərin dayanmadığını müşahidə edə bilərik. Politoloq bildirib ki, Qarabağda keçirilmiş qisas antiterror əməliyyatı
proseslərin dayanmadığının sübutudur. Bu prosesləri biz belə oxumalıyıq. İlk olaraq ermənilərin daxildən çıxarılması, ikinci olaraq isə sərhədlərimizin möhkəmləndirilməsi. Bu iki istiqamətdə addımlar tam olaraq başa çatdıqdan sonra isə Zəngəzur məsələsi əsas planda olacaq. Zəngəzur məsələsinin intensivləşməsi məhz həmin məsələlərin öz həllini tapmasına bağlıdır. Azərbaycanda proseslər hazırda hərbi və siyasi olaraq davam edir.